Yuxu da başınızın üzerinden qar tarlı çubsa, bu yüksek məqsədlərinizi həyata keçirmek için ümitsiz mübarizəyə işarədir. Bununla yanaşı, mübarizə qələbə və isteklerinizin həyata keçməsilə başa çatacaq. Yuxuda göydə pərvaz edən qartala baxırsınızsa, bu mümkün ola biləcək isteklerinizin gerçəkləşməsi anlamındadır. Yuxuda qartal balaları olan yuva görmək, işlərinizdə uğurlar və nüfuzlu adamlarla möhkəm iş dostluğuna işarədir. Yuxuda qartal öldürmək, uğura gedən yolda sizə mane olan bütün əngəlləri dəf etmək üçün qeyri-adi qərara işarədir. Yuxuda ölü qartal görmək, sizin bütün qazanclarınızı əlinizdən alacaq faciəli hadisəyə işarədir. Yuxuda qartalın çiynində oturmaq, yaxşı öyrənilməmiş uzaq torpaqlara maraqlı səyahətə və bunun nəticəsində də çox şeylər öyrənəcəyinizə işarədir.